Keçən dəfə Vüsal Ələsgərovla üzləşirəm. Mənə deyir ki, Allaha and olsun DTX-da. Deyir ki, deyirəm mənlə dərdin nə idi sən? Mən nə etmişdim ki, mənə gətirdin ora. Deyir, valla mən şey elədim, mənə Şəfaət İmranovla Xanlar Vəliyev dedi ki, bu adamın necə bir problemi yox gətirməyəsən. İndi bu gün orada həbsdədir, həm 6 aydır, 5 aydır, 7 aydır. Elə quruyub bir başı qalıb. O pis xərçəng xəstələr kimi. Qat döyür, get onun müdafiə nazirindən soruş. Get onun Zakir Həsənovdan soruş. Get onun Nəcməddin Sadıxovdan soruş. Üzr istəyirəm, cənab kapitan. Dedi ki, Xandanla Şəfaət dedi ki, Nujer onun bir şeyi yoxdur, gətirmirsən onu. Bəli, üzləşmə vaxtı ona dedim ki, mən Tamam. Xanlar Vəliyevin qəbulunda olmuşam axı. Orada işgəncə yerində. Bəli. Onda həmin vaxtı Vüsal Ələsgərov da həmin otaqda idi. Mən Vüsal Ələsgərova onunla bağlı sual verdim. O deyir ki, sən gedən sonra mənə dedilər ki, Nüceynə bunun bir problemi yox ki, bunu tutaq. Başqa bir şey axtarın. Mənə dəfələrlə başqa bir yəni belə deyim, temalarla mənə işgəncə veriblər. Sən vətənlə fikir verin ha. Deməli, Respublikanın hərbi prokuroru Xanlar Vəliyev, onun müavini müştəri yığırlar, adam axtarırlar. Demək, efirdə gördüyünüz bir yaramaz var ha, bu Vüsal Ələsgərov var. Buna deyirlər ki, filan kəsə olmuşsa bir şey tapa bilmirsən gətir. Bəs siz cinayət işi qaldırmışsınız vətənin xəyanətlə bağlı. Əgər sənin faktın varsa, sən niyə Vüsal Ələsgərova yalvarırsan ki, bir şey tap gətir? Xanlar Vəliyev. Bu Bəs hallar Biləsəsinə qeyrətin varsa, bakanla, əgər özü cümləliysən yaşamasın, ha kişi. İlham Əliyev, Cənab Prezident, Ali Başkomandan, hörmətli Kəmran Əliyev, Baş Prokuror, ha kişi, bu adamı vəzifədə salma, bu soxmaq lazım içəri dərhal. Bu da fakt əsləm vətənlər. Efirdə danışan adam kapitan Vaqif Abdullayevdir. Deyə üzləşmişəm, üzləşmədə rəsmiləşdirilib atıb bu şeylər. Vüsal Ələkbərov adlı bu yaramaz. Deyib ki, Mənə Xanlar Vəliyevlə Şəfa deyir ki, Nujersən bir şey tapa bilmirsən Vaqifdən, gedə onun bir şey tap gedib yanımıza. Niyə? Sənin yanında eğer dövlətə xəyanətlə bağlı fark varsa, sən Vüsal Ələsgərovdan yalvarırsan, Şəfa İmranov. Qurban Cinayətin bəy, tək o da öyle. Qurban bəy, tək o da öyle. Allaha and olsun, mənim indi əlaqəm var da. Mən oradan çıxandan sonra, işgəncədən çıxandan sonra, Baş Kəşfiyyat İdarəsində Hilal Nəcəfov, General Mayor Hilal Nəcəfov, öz tabiçiliyində olan, xidmət eləyən hərbçilərə deyib ki, bunun adamı kim oldu ki, bu qurtardı burada? Gedin bunu araşdırın əməli. Yəni bu mənə deyilib, o həmin adama Hilal Nəcəbov deyib bunu. Bunlar Demek konkret bu planlaşdırılmış bir iş olub. Yəni bunun başqa bir yolu yoxdur. Deməli adamı olan oradan xilas olunmuş, adamı olmayan olunmuş dövlət vətən Mən xaini. onun şahidiyəm. Bəli, adamı olan oradan xilas olub. Mən onun şahidiyəm, gözümlə görmüşəm. Gözümlə görmüşəm, adını da çəkə bilərəm, problem yoxdur. Adamı olan oradan xilas olub. Mən efirdə də demişəm onu. Gəldi Vüsal Ələsgərov, bizə işgəncə yerində şərəf məhkəməsi keçirdilər. Əlimiz gözümüz bağlı. Yanımda bir leytenant var idi, Telmanlı. Səhv etmirəmsə onun əmsi ictimai televiziyanın həmkarların sədridir. Mən belə bilirdim. Onu orada vətən xain çıxartdılar. Ay sənin kravatın altından erməni kitabı çıxıb. Ay erməni beşmeşoğu çıxıb. Nə çıxıb, nə eləyib? Allaha and olsun. Sırada dayanmışdıq. Vüsal Ələsgərov gəldi, Telmanlını oturtdu, uaza işgəncə olunanların arasından götürdü, apardı bir qadı. Telmanlı da mənə orada işgəncə vaxt demiş ki, əmin polis rəisi olub, polkovnik. Vüsal Ələsgərovu dəfələrlə narkotiklə tutub bıraxıb. Ona görə bıraxdı mənə. Mənə apardı. Mənə aparacaqlar.
Böyle şeyler olup Kurban Bey orada çok şey olup. Üç Nedir? gün, üç dördüncü gününde bu işkencenin yanımda zabit olup vatana hıyanet etmeyene işkence verilen. Onun kirvesi Röşen Ekberov idi o vakti. Mənə deyir ki, sabah gəlib məni çıxardacaqlar buradan. Ha dedim, buradan nətər, buradan çıxış var. Dedi, görəsən. Səhər gəldi, adını oxudular ki, çıxırsan. Mən ona bir tər üzr istəyirəm. Yaxın bir qohumun nömrəsini əzbərlətdirdim ki, çıxan kimi zəng elə deyə mənim ailə uşağım gəlib oradan aparsın. Çünki görürdüm ki, ora hərbçilərin ailə uşağını yığıb gətirirdilər. Şərəfsizlik eləyirdi bunlar. Ailəsinin maskalı 4-5 nəfər basırdılar, ailə uşağı elə bir vəziyyətə salırdılar. O da sağ olsun, çıxan sonra məlumat vermişdi, gəlib ailə uşağımı yığışdırıb aparmışdılar orada. Yəni elə adamlar görmüşəm çıxarılan orada.